Köhnə çox mənzilli binalarda rast gəlinən əsas problemlərdən biri liftlərin yanında olan boşluq sahələrin sakinlər tərəfindən zəbt olunmasıdır. Bu boşluq sahələr sakinlər tərəfindən bağlanılır və müxtəlif məqsədlər üçün istifadə edilir. Belə olduqda bloklara pəncərədə nə gün işığı daxil olur, nə də hava. Bəs görəsən bu problem necə tənzimlənməlidir? Hazırda olduğumuz yer Biləcəridə binalardan birindədir. Gördüyümüz kimi sakinlər liftin qarşısını müxtəlif əşyalarla tutublar. Eyni zamanda yanındakı boşluq hissəyə də müxtəlif əşyalar yığıblar və qapısını da bu cür bağlayıblar. Eyni halla təkcə Biləcəri qəsəbəsində deyil. Demək olar ki, əksər çox mərtəbəli köhnə binalarda qarşılaşırıq. Ekspert Vüqar Oruc bildirir ki, lift kənarlarındakı boşluqların sakinlərin müxtəlif məqsədlər üçün istifadəsi halları qanuna ziddir. Köhnə tikililərdə liflərin yanında olan boşluq sahə məhz liflərə xidmət üçün nəzərdə tutulmuş bir sahədir və orada liftçi və eyni zamanda digər binaya xidmət göstərən kommunal təsərrüfat idarəsinin işçiləri tərəfindən istifadə olunur. Amma uzun müddət artıq belə bir ənənə yaranmışdı ki, həmin sahələr sözcüdən mərtəbədə yerləşən sakinlər tərəfindən zəbt olunurdu. Təbii ki, bu qanunsuz bir addımdır. Çünki həmin sahələr ümumi sahədir və hər hansı bir binanın sakininə aidiyyatı yoxdur. Artıq bir çox binalarda həmin sahələr sakinlərindən alınıbdır və yenə əvvəlki qaydada ümumi istifadəyə təqdim olunubdur. Ümumi istifadə dedikdə təbii ki, mənzilin yerləşdiyi binanın daxil olduğu mənzil istismar sahəsindən söhbət gedir. Yəni, məhz onlar bu sahənin istifadəsi ilə bağlı hər hansı bir qərar qəbul edə bilərlər. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin şöbə rəisi Elnur Babayev deyir ki, sakinlər tərəfindən lift boşluqlarının və kənarlarının tutulması yanğın təhlükəsizliyi qaydaları normalarının kobud surətdə pozulmasıdır. Bildiyimiz kimi, əsasən 9 mərtəbəli binaların piləkən qəfəslərində lift holunun yanında boşluq mövcuddur, pəncərə mövcuddur və bu pəncərə insanların hadisə zamanı, yanğın zamanı, piləkən qəfəsi ilə təxliyəsi zamanı təbii işıqlandırılması üçün nəzərdə tutulmuşdur. Əməkdaşlarımız tərəfindən yoxlamalar zamanı yaşayış sektorunda belə hallara rast gəlinir ki, sakinlər tərəfindən həmin o boşluq ərazi, pəncərənin qarşısı müxtəlif konstruksiyalarla, yəni müvəqqəti və ya əsaslı tikilərək tutulur. Bu isə söylədiyim kimi insanların təxliyəsi zamanı təbii işıqlanmanın qarşısını almış olur. Eyni zamanda da təxliyə yolunda piləkən qəfəsində yanar materialların, məmulatların mövcudluğuna gətirib çıxarır ki, orada da hadisə, yanğın hadisəsi baş verərsə insanların yuxarı mərtəbələrdən binanı tərk etmələri mümkünsüz olur. Və tərəfimizdən Dövlət Yanğın Nəzarəti Xidmətinin əməkdaşları tərəfindən yaşayış sektorunda yanğın texniki müayinələr aparılan zaman belə hallara rast gəlindikdə, eləcə də vətəndaşlar tərəfindən belə qaydaların pozulması ilə bağlı bizə xidmətə məlumat daxil olduqda tərəfimizdən cavabdeh şəxslər barəsində inzibati tədbirlər görülür. Sonda isə deyə bilərik ki, gələcəkdə baş verə biləcək faciənin qarşısını almaq üçün bu məsələdə vətəndaşların üzərinə böyük öhdəlik düşür. İnanırıq ki, bütün bu təhlükələri öyrəndikdən sonra sakinlər həm özlərinin, həm də qonşularının həyatları üçün narahat olacaq, bu cür diqqətsizlik etməyəcəklər. Elmir Həsən, Vüsal Bayramov, Tohid Əzim, APA TV.